Değerli izleyiciler, Space Seher efirini devam elətdirir. Odur ki, diqqətiniz bizdə olsun. Bayram bayrama qarşı, bayram günlərini yaşayırıq. Yeni ilə Dünya Azərbaycanlılarının həmrəli gününə gün sayırıq və təqvimimiz getdikcə yenilənir. Bizim isə studiyamızda qonağımız var. Mən istəyərdim ki, qonağımızı təqdim edeyim. Çünki bugünün, bu tarixin Azərbaycan üçün xüsusi bir əhəmiyyəti var. Bugün 28 dekabr tarixi ölkəmizdə vəkil günü kimi qeyd olunur. Vəkillərin peşə bayramıdır. Odur ki, bizim bugünkü qonağımıza məhz bugünün əhəmiyyətini sizə vurğulamağa, çatdırmağa çalışacağıq. Hüquq üzrə fəlsəfə doktoru Əlövsət Allahverdiyev. Xoş gördük, sabahınız xeyir olsun Əlövsət bəy. Necəsiniz? Təşəkkür edirəm, siz necəsiniz? Çox sağ olun, təşəkkür edirik və bugün münasibətilə elə söhbətimizə başlamazdan qaba bütün vəkil peşəsində xidmət göstərən, çalışan vəkilləri təbrik edirik. Gününüz uğurlu, xeyirli olsun və əlbəttə ki, bugünün əhəmiyyətini bir daha vurğulamaq istərdim. Ümumiyyətlə, vəkillik peşəsi çünki çox əhəmiyyətli bir peşədir. Hər bir insanın vəkilə ehtiyacı olur. Yaşadığı müddət boyunca hüquqlarını qorumağa ehtiyacı olunur. Pozulduğu müddətcə, bax, istərdim ki, bax, bu haqda ətraflı şəkildə siz məlumat verəsiniz. Təşəkkür edirəm. Əvvəla, mən vəkil dostlarımızı, bütün hüquqşünaslarımızı Peşə bayramı münasibəti ilə təbrik edirəm və fəaliyyətlərində uğurlar arzu edirəm. Bilirsiniz ki, 25 dekabr 2019-cu ildə ölkə prezidentinin sərəncamı ilə Vəkil günü Peşə bayramı təsis olunmuşdu. Əslində, bu bayramın təsis olunmasında, Peşə bayramının təsis olunmasında əhəmiyyət ondan ibarətdir ki, vəkillərimizə diqqətin artırılması, qayğının göstərilməsi. Çünki vəkillər dünyanın hər yerində doğrudan da böyük fədakarlıq göstərilə, sosial ədalətin bərpa olunmasında, ümumiyyətlə insan hüquqlarının təmin olunması, vətəndaşın, hər bir vətəndaşın hüquqlarının qorunmasında böyük xidmətlər göstərilir. Lakin, çox, belə deyək də, ziddiyyətli fikirlər olur vəkillərlə bağlı. Dünyanın hər yerində vəkillərlə bağlı ziddiyyətli fikirlər var. Vəkillərə münasibət, yəni, bir mənalı deyil. Bəzən görürsünüz ki, mənfi fikirlər söyləyənlər olur. Adətən Shakespeare-in fikirlərini vəkillərlə bağlı təbliğ edirlər ki, vəkillər mənfi obraz yaradırlar. Amma əslində, mən sizə deyim ki, bütün sahələrdə belədir. Həm mənfi obraz yaradan insanlar var, həm də müsbət istiqamətdə. Mən deyərdim ki, bugün bizim müsbət istiqamətdə fəaliyyət göstərən vəkillərimiz kifayət qədərdir. Amma cəmiyyət tərəfindən bunların düzgün formada dərk olunmaması məsələsi var. Məsələn, belə bir misal çəkim ki, Amerikada 2001-ci ildən hüquqşünaslarınızı sevin günü təsis olunur. Aha, çox maraqlı bir çıxışdır mesajdır. Və mən sevinirəm ki, artıq bizdə də hər kəs özü üçün bir ailə vəkili seçmək imkanına malik olur. Özü üçün bir vəkil seçməyə malik olur. Amma söhbət onunla gedir ki, bizdə bir qədər ondan fərqlidir. Biz hüquqşünasımızı sevsək belə, amma onun xidmətindən yararlanmaq istiqamətində elə düşünürük ki, vəkil bütün işini gücünü atıb ancaq bu işlə məşğul olmalıdır. Yəni, insanların düşüncəsində belə bir problem var. Amma Amerikada bunun təbliğ olunmasında əsas məqsəd nədən ibarət idi? Yəni, vəkillərin fəaliyyətini bir növ diqqətə çatdırmaq, vəkillərin əziyyətini bir növ diqqətə çatdırmaq, tək vəkillərin yox, ümumiyyətlə hakimlərin, hüquqşünasların demək olar ki, zəhmətini diqqətə çatdırmaq. Bax, bu istiqamətdə təbliğat aparılırdı və insanlarda düşüncəsində formalaşdırırdılar ki, vəkillər və hüquqşünaslar kifayət qədər bax, bu istiqamətdə insan hüquqlarının təmin olunmasında rola malikdir. Bizdə də düşünürəm ki, bu getdikcə formalaşacaq və insanlar vəkillərə münasibətdə daha, belə deyək də, müsbət istiqamətdə yanaşmaları olacaq. Bəli, əlbəttə ki, bunda vəkillərin özlərinin də, belə deyək də, öz peşələrinə olan məsuliyyətli yanaşmaları sayəsində bu imic formalaşdırıla bilər, düşünürəm ki. Və Əlövsət bəy, mənə çox maraqlı ki, ümumiyyətlə, siz necə düşünürsünüz? Peşəkar hüquqşünas, vəkil ola bilmək üçün insandan nə tələb olunur? Hansı keyfiyyətlə? Çünki sadəcə savadlı olmaq, işinin, belə deyək də, peşəkarı olmaq demək deyil. Tamam, elə doğrudur. Əslində, mən həmişə belə bir yanaşmanın tərəfdarı olmuşam ki, yaxşı peşəkar hüquqşünas olmaq, təkcə savada, biliyə malik olmaqla kifayətlənmir. Bilirsiniz, mən burada genetik amilləri də əsas götürürəm. Genetik amillər, adi bir şey deyim mən sizə, çox güclü intusiya malik olmaq hüquqşünas üçün çox mühüm keyfiyyətdir. Yəni, belə deyək də, biz hadisəni proqnozlaşdırmaq deyirsə, doğru proqnozlaşdırmadan söhbət gedir. Biz səhv təsəvvür etməməliyik, səhv proqnoz verməməliyik. Yəni, təcrübə mühüm rol oynayır. Təcrübə ilə bərabər intusiya. Eyni zamanda burada psixoloji amillər var. Yəni, mən həmişə bununla tərəfdar olmuşam ki, hüquqşünas həm də yaxşı psixolog olmalıdır. Elədir. İnsanları yaxşı tanımaq bacarmalıdır. Tamamilə doğru, tamamilə doğrudur. Hüquqşünas həm də, peşəkar hüquqşünas həm də o demək deyil ki, qəbul olmuş qərarların
belə deyək də, tətbiq istiqamətində fəaliyyət göstərsin. Hüquqşünas ən yaxşı hüquqşünas odur ki, peşəkar hüquqşünas odur ki, hadisələri düzgün təhlil etməyə bacarsın, analiz etməyə bacarsın. Və unutmaq olmaz ki, necə biz düşünürük ki, insanın taliyi həkimlərlə bağlıdır, müəllimlərlə bağlıdır. Yəni, xəstənin sağalması həkimə bağlıdır, insanın formalaşması, yetişməsi müəllimə bağlıdır. Eyni zamanda da insanın taliyi vəkilə hüquqşünasa bağlıdır. Yəni, hüquqşünas vəkil əgər hadisəni düzgün təhlil etməyə bacarmazsa və müdafiə etdiyi şəxsi, vəkilini, belə deyək də, müdafiə etdiyi hər hansı bir şəxsi doğru şəkildə təhlil edib müdafiə edə bilməsə, onun həyatının solmasına gətirib çıxara bilər. Bax, bu istiqamətdə mən düşünürəm ki, peşəkar hüquqşünas üçün xüsusi amillər var ki, o amillər mütləq şəkildə onda cəmləşməlidir. Və eyni zamanda empatiya deyilən belə bir şey var. Hüquqşünas həm də başqasının hansısa bir işinlə məşğul olan zaman, onun hüquqlarını müdafiə edən zaman, hadisələrə yanaşan zaman birinci növbədə özünü onun yerində hiss etməlidir. Yəni, o problemdən özünün qarşılaşdığını təsəvvür etməlidir və ondan sonra hadisəyə yanaşma tərzi olmalıdır. Çünki, belə deyək də, mən düşünürəm ki, bu hadisə ilə mən üzləşmiş olsam, hansı vəziyyətdə olardım və mən yardıma ehtiyacım olsaydı, hüquqi yardıma ehtiyacım olsaydı, mənə yaxşı bir hüquqi yardım olmazdısa, mən hansı vəziyyətlə üzləşərdim? Bax, bunları təhlil edəndən sonra mən düşünürəm ki, çox uğurlu bir fəaliyyət göstərmək var. Bu çox maraqlı bir söz işlətdiniz, Əli Əsəd bəy. Yaxşı hüquqi yardım. Bax, izləyicilərimiz arasında ola bilər də, indi hüquqi yardım almaq istəyə bilərlər, məsləhət ala bilərlər. Amma o qədər çox var ki, hal-hazırda, məsələn, vəkillik peşəsi ilə məşğul olan fərdi şəkildə özləri üçün ofis açan. Amma biz axı onlara müraciət etməmiş bilə bilmərik, kim yaxşıdır, kim pisdir, kim peşəkardır, kim deyil. Bax, onu müəyyən eləmək üçün insan, biz məsələn də bir vətəndaş, nəyə baxmalıdır, nəyə xüsusi diqqət yetirməlidir? Bilirsiniz, artıq indi əvvəlki zaman deyil. Bizim onu araşdırmaq üçün çox böyük imkanlarımız var. Vətəndaş olaraq imkanlarımız böyükdür, nətər? Hər bir hüquqşünasın, hər bir vəkilin fəaliyyəti artıq göz önündədir. Bizim sosial şəbəkələr, internet imkanlarımız bizə o qədər geniş şərait yaradır ki, bunları tanımaq üçün. Və mən sizə deyim ki, bizim peşəkar vəkillərimiz var, çox əvvəlki dövrünə müqayisədə əvvəlki vəkillərimiz də çox gözəl olub. Amma indi sizin söylədiyiniz kimi içərisində yaxşı hüquqi yardım göstərə bilməyən vəkillər də olub. Təbii ki, bunlar vəkillik peşəsinə təsadüfü gələn insanlar olub. Amma bugün mən çox qürurla deyərdim ki, çox peşəkar işinin mahiyyətini düzgün qiymətləndirə bilən bacarıqlı, məsuliyyətli vəkillərimiz var. Və o vəkillərə insanın taliyyini itibar eləmək olar. Bununla bağlı onların fəaliyyətini araşdırmaq üçün kifayət edir ki, sosial şəbəkədə hər bir vəkil öz fəaliyyətindən bağlı hesabat verir. Yəni, bu artıq, bilirsiniz necədir, əvvəl bəlkə də kimdənsə hesabat istəyəndə o hesabatı verməyə o qədər cəsarət etmirdi. Amma indi cəmiyyətimiz elə formalaşıb ki, elə bir forma yaranıb ki, artıq insanlar özü hesabat verməyə maraqlıdır. Bəli. Yəni, bir rəqabət var həm də burada. Elədir. Rəqabətin sayəsində də hesabat verirlər. Əli Əsəd bəy, bax, günümüz üçün aktual olan bu vəkillik fəaliyyətində özündə ümumiyyətlə nəyə ehtiva eləyir və yaxud da ki, etməlidir? Təəssüf sizinlə qeyd etmək istəyirəm ki, elə ikinci sualın davamı olaraq bunu bildirmək istəyirəm. İnsanların bir qədər inamına zərbə vuruldu. Bax, o peşəkarlıq baxımından, hüquqi yardım, bilirsiniz ki, Konstitusiyamızın 61-ci maddəsində göstərilir ki, hər kəsin hüquqi yardım almaq hüququ var və hər kəs də o hüququndan yararlanmağa çalışır. Amma təəssüflər olsun ki, bəzən ünvanı düz seçə bilmirlər və düz seçməməyində səbəbi olur ki, bayaq söylədiyimiz kimi, araşdırmanın olmaması, təsadüf adamları yaxınlaşması nəticə itibarilə hüquqi yardım ala bilmir və məhkəmədən bu düzur, haqlı olduğu halda haqsız olur və hansısa bir formada problemlə özləşir. Bax, bu halda mən düşünürəm ki, vəkillik fəaliyyətində bir boşluq yaranmışdır. Və o boşluq bugünkü gündə demək olar ki, tədricən aradan qalxmağa başlayır və o mənfi imic yaradan, bu dünyanın hər yerində var, bayaq söylədim, elə bir ölkə yoxdur ki, orada vəkillər haqqında, hamısı haqqında tam müsbət fikir formalaşsın. Təbii ki, mənfi fikir formalaşanlar da var. Və o mənfi imic yaradan, mənfi formada çıxış eləyən vəkillərimiz var idi, vəkil desək ona. Onlar artıq tədricən sıradan çıxdı və formalaşma prosesi getdi, islahatlar getməyə başladı. Bugün də biz hamımız onu şahidiyik. Mən düşünürəm ki, Azərbaycan Vəkillər Kollegiyasının özünün də hesabatında, özünün də fəaliyyətində artıq bir şəffaflıq yaranıb. Bu sevindirici haldır. Kollegiyanın
belə deyək, sədrindən tutmuş, üzvlərinə qədər hər kəs cəmiyyət qarşısında artıq bir hesabatlı olur. Bu da sevindirici haldır. Mən düşünürəm ki, bu gün üçün yəni çatışmayan müəyyən boşluqlar var. Hər bir şey qeyd etdiyimiz kimi tam ideal vəziyyətdə deyil. Amma buna təbii bizim həmişə ölkə prezidenti də söylüyor, ümumiyyətlə, hüquq islahatlarının aparıldığı bir zamanda təkmilləşməyə böyük ehtiyac var. Düşünürəm ki, gələcəkdə bunlar daha rahat formada öz əksini tapacaq. Bəli, dəyərli izləyicilərimiz, bir daha xatırlatmaq istəyirəm ki, biz bugün 28 dekabr Azərbaycan Vəkillər Günü kimi qeyd edirik və məhz bu istiqamətdə bizim qonağımız hüquq üzrə fəlsəfə doktoru Əlövsət Allahverdiyev idi və bugünün əhəmiyyətini, önəmini sizə çatdırmağa çalışdıq. Əlövsət bəy, bugün bizim efirimizin də xüsusi bir mövzusu var. Mən istəyərim ki, sizinlə sağollaşmazdan əvvəl bu sualı da sizə ünvanlayım. Qarşıdan bayramlar gəlir, dünya azərbaycanlıların həmrəyliyi günü, yeni il və bu bayramlar adətən hədiyyələşmə günləri kimi qeyd olunur da. Çünki hədiyə alanda insanlar çox xoşbəxt olur və siz ümumiyyətlə sevirsinizmi hədiyə verməyi, hədiyə almağı və ən son aldığınız hədiyə nə olub? Xatırlayırsınızmı? Çox maraqlıdır, bəli. Deməli, hədiyə almaq və hədiyə vermək çox gözəl bir şeydir. Yəni, mən tam səmimi olaraq bildirmək istəyirəm ki, xoşlayıram, əlbəttə xoşlayıram. Amma o hədiyə, belə deyək də, qiymətli olması əhəmiyyətli deyil mənim üçün. Bəli. Mən son günlər demək olar ki, bir hədiyə aldım, yaxşı, xoşum gələn bir kitab hədiyə elədilər mənə, kitab hədiyə elədilər. Və bir də yadda qalan, ümumiyyətlə, belə deyək də, Azərbaycanımızın rəmzi olan bir hədiyəni mənə verirlər. Bu mənim üçün çox böyük bir dəyər idi, həqiqətən. Öz də bunu tələbələrimiz hədiyə elədi bizə. Tələbələrimiz hədiyə elədi. Biz onlarla bir semestr görüşdük. O görüşdən sonra çox səmimi, gözəl münasibətimiz yarandı və o münasibətin sonu olaraq onlar belə bir kitab hədiyə elədilər. Mən çox sevindim. Düşünürəm ki, bu cür hədiyələrin alıb verilməsi səmimi bir münasibətin yaranmasının göstəricidir. Bundan düşünürəm ki, qaçmaq lazım deyil və ola bilər ki, o hədiyəni mən də verə bilərəm və mənə də verə bilərəm. Eynən. Bu, həm də artıq qarşıdan gələn yeni il münasibətindən olan bir hədiyə kimi dəyərləndirmək olar. Və həm də mən arzu edərdim ki, bu yeni ildə, ümumiyyətlə, dünyanın üzləşdiyi bu pandemiya şəraiti ki, var idi, insanların sağlamlarına olan təhlükə bu aradan qalxsın. Ən gözəl hədiyə bizim üçün bəlkə də olur. Əlbəttə ki, əlbəttə ki. Çox təşəkkür edirik. Sizinlə söhbət etmək çox xoş idi. Və dəyərli izləyicilərimiz, 28 dekabr tarixini yaşayırıq və bu tarixdə müxtəlif illərdə bir-birindən önəmli hadisələr baş verib və bütün bu hadisələri bir araya toplayıb təqvim rubrikası vasitəsilə sizə xatırlatmaq istəyirik.